Mehmet Axundo bizimle birlikteydi. Sabahınız xeyir olsun. Artık bundan sonra Rüfət Bey'le yanaşı back vokallar olarak. Teşekkür ederim. Gedirik. Hı Fariz. Dübar Əmili Fariz İlyas Bey'le. Aslanın repertuarından idi. Elə onu deyəcəkdim ki Rüfət Bey. Sənətkarlar ölmürlər. Bəli, siz ifa edərkən mən Farizə dedim ki, bu mahnı gələndə rəhmətli Aslan Bey'i biz xatırlırıq. Bilmirəm, nədənsə sanki bundan sonra doğrudan da nə vaxt eşitsəydi yenə Aslan Bey'i xatırlayacaq və adam çox qəribə bir formada aramızdan getdi. Ama yenə də xatirəmizdə, yaddaşımızda... İnsan olarak çok güzel insan idi, çok güzel dost idi, güzel aile başçısı. Allah rəhmət eləsin. Siz ona ithaf olarak mısınız? Elə, başka elimizde ne gələ bilər? Ne güzel adım atmışsınız. Ümumiyyətlə, sənətkarlar ölmürlər ki, mahnı başına kimi siz de başlasınız okumağa. Eynən. Ümumiyyətlə, yaxın dostluq münasibətiniz var idi mi? Var idi, uzun illərin dostluq. Doğrudan bu sənət dünyasında adətən bəzi sənətçilər, düzdür, mən bundan çox da razı deyiləm, şikayətlənirlər ki, dostluq münasibəti qurmaq olmur, yəni hər kəs özü parlamağa çalışır, yəni biraz yanındakı parlayan kimi onun belə deyək də, kölgələməyə çalışır. Bax, necə ümumiyyətlə sizdə var mı? Sizi mən, hər zaman qarşınızı kəsməyə çalışanlar? Həmişə demişəm, Tanrı sizləri qorusun, gözəl xalqımızı qorusun. Biz qalib xalqı, bizlərə deyib gülmək, şənləmək çox yaraşır. Ümumiyyətlə, zərgədini zərgər bilər. Hər bir sahədə ola bilər, kimsə yola getməsin, amma kimsə kiminəsə yola getmir, onun problemi onun özündədir. Bir insan hər kəs üçün pis ola bilməz. Bəli, pis ola bilərsən, kimin üçünsən, amma hər kəs üçün pis ola bilməzsən, mən bütün sənətçi yoldaşlarımın xətrini əzizdir, çox istəyirəm, mahnılarını yeri gələndə oxuyuram və necə deyərlər, hər kəs mənim üçün əzizdir. Yəni, dostluğu, mən şəxsən dostluğu bacarıram. Siz hər kəs üçün əzizsiniz mi? O məsələ var mı? Mən özümdən danışıram. Mən... hər kəs özünə cavab edir. Hə, bir o qədər də mənim üçün vacib. Əsas odur ki, mən hər kəsi çox istəyirəm. Yəni, qarşılaşmamışsınız da ki, sizə maniyyət öyrətməyə çalışsınlar, qabağınızı kəsməyə çalışsınlar sənət dünyasında. O haqda danışsaq, çox gərək danışaq. Biz artıq o pillələri keçmişik. Keçmiş həm də artıq sənət də elə bir səviyyədədir ki, illərli bu sahədəsiz, təcrübəniz, yaş, hər şey öz sözünü deyir deyə düşünürəm. Və sən dediyin məsələlə də olsa-olsa çox irəlidə qalmış, keçmiş şeylər. İndi olanda qlobal şeylər olur. Ona görə də artıq əsas odur ki, zərbə almağı, neysə öhdəsinə gəlməyə bacarırıq. Əsas odur, ümumiyyətlə, nə qədər yaşayırıqsa bu problemlər olmalıdır. Bu normal bir şeydir. İnsan faktoru varsa, həmişə bəli, bəli, bu normaldır. Yəni, heç kim sığortalanmayıb. Rüfət Bey, nə edirsiniz pandemiyada? Pandemiyada yeni işlər oldu mu? İndi şükür Allaha ki, ham, yəni əsasən də bu musiqi aləminin insanları üçün doğrudan da qapılar açılır və mən buna çox sevinirəm. Yumşalmalar, həyatın normala dönməsi. Var mı yeniliklər? Təbii ki, təbii ki, biz sənətçilər hər zaman axtarışdayıq. Yeni mahnılar var. Allah Səmədov da rəhmət eləsin, Respublika xalq artisti. O da bizim dostumuz idi. Aksaq olmasına baxmayaraq, amma cavanla cavan, yaşlı ilə yaşlı idi. Onun da repertuarına müraciət eləmişik və yeni duetlər də var, yeni inşallah kliplər var. Yəqin ki, təqdimata İnşallah buyurub gələrsiniz yanımıza. Çox hoş oldum. Bax elə bu məqamda, yəqin ki, izləyicilərimizin də çox diqqətini çəkdi Rüfət bəyin geyim tərzi, o qalstıq və s. Bu haqda danışacaq ifadan sonra. Boş üstü, böyük məmuniyyətlə. Gəlsin ifamız. Söhbətdaşım Bakının kəndlərinə Tarixdə iz buraxan Qədimi yerlərinə Fərqi yox mərdəkan Şumalanlardan Hamısı Bakındır Dolma məkanındır Zirəqi gəh nonxanı Yada sal türkanı Yanında hırsanı Hamısı Bakındır Millətim Azəridir, Bakılılar hünərlidir Soruşsalar haramsan, edən Bakılı balasısan Millətim Azəridir, Bakılılar hünərlidir
hamısı gözəldi. Başda buz ona balaxanı əzəldi. Bülbülə Əmircan, Əhmədli Hökməli, İçəri şəhər Savetski qoyulan təməldi. Kürdə xalı Fatmayı, Yasamal Ramanı, çox gözəl məkandı, Kubinka məkanı. Milletim Azeridir, Bakılılar hünerlidir. Soruşsalar hanımsan, denen Bakılı balasısan. Milletim Azeridir, Bakılılar hünerlidir. Mən Azərbaycanlıyam. Amma doğma Azərbaycanımızın bütün bölgələri bizim üçün əzizdir. Yox, elə demeyin. Soruşsalar deyin ki, Bakılı balası. Mən gözüm istəyirsin. Bakılı yeməsində. Amma doğma Azərbaycanımızın bütün bölgələri bizim üçün əzizdir. Özə maşallah olsun. Doğma Azərbaycanımız bütövdür. Var olsun Ulu Öndərimizin layiq davamçısı, bizim gözəl prezidentimiz torpaqlarımızı qaytardı. Artıq biz hər kəsin gözünə dik baxa bilirik. Bütün dünyaya səs salmışıq. Ona görə də Azərbaycanımız da var olsun. Bakı da paytaxtımızdır. Bəli. Bakı heç kəsi darıxmağa qoymur, heç kəsi işsiz qoymur. Yaxşı ki, Bakımız var, Azərbaycanımız var. Mən əvvəllər belə fikirləşirdim ki, doğrudan bəzən İstanbul haqqında belə bir fikir var, siz də yəqin ki, eşitmişsiniz. İstanbulu ya insanlar sevir, ya da sevmir. Yəni, ortası yoxdur da. Ya sevirlər, ya sevmirlər. Mən həmişə deyirdim ki, İstanbulda insan yeriyərkən gün başlayır, bir də o qədər böyükdür ki, o qədər insan qələbəliyi tamam, var ki, bir də baxırsan ki, yəni qayğı filan, hər şey yaddan çıxdı, axının içindəsən. Mən son bir ildə müşahidə etmişəm ki, Bakı doğrudan da elədi artıq. Böyük bir mekabolisə çevirməyə başlayıb və səhər Bakıya çıxırsan şəhərə bir o işi bu işi görün bir də baxırsan ki axşamdır və nəticə itibarilə. Söhbətimizin bu əsnasında mən bir təbrik səsləndirmək istəyərdim. Çünki balaca Gülay balanın bir yaşı tamam olur. Onun belə təbrik edirlər Lətifə, Cəlalə nənə, babası Sabir, atası Fərid və anası Samirə xanım Gülayı təbrik edirlər. Biz də bu təbriklərə qoşuluruq. Doğum günü mübarək olsun. Böyük, xoşbəxt, sevinç dolu həyat yaşasın. Böyük qız olsun. Bəli, Rüfət bəy, bax bu mahnı haqqında istəyərdim ki danışaq. Ümumiyyətlə, bu mahnı yeni mi yazılıb, müəllifi yox, kimdir? Yox, artıq neçə illərdir. Bakılı Balasıyan mahnısının sanki bir davamı kimi səsləndi. Təşəkkür edirəm. Ruslan Səfərovun bəstəsidir, gözəl bir bəstədir. Sağ olsun, qəşən klipi də çəkildi bunun. Respublikanın xalq artisti, mənim dəyərli dostum, qardaşım Eyyub Yaqubov da bu klipdə yer aldı. Mən çox sevinirəm ki, Eyyub qardaşım hər zamanlar bizdənlə bərabər olur. Və belə mahnı biz bilmirdik bu qədər parlayacaq, amma belə... Ritmləri o qədər xalqdandır ki, hamının duyğusuna xitab edə bilir. Buna görə mən çox bəyəndim. Musiqiyə keçməzdən əvvəl mən soruşmuşdum sizin geyim tərziniz və bu xüsusi şıq belə deyək, seçdiyiniz aksesuarlarla bağlı. Özünüz mü seçirsiniz, yoxsa sizə məsləhət verən, əslində, yönləndirən şəxslər var ətrafınızda? Əslində sizin gözləriniz, qəlbiniz o qədər gözəldir, belə görürsünüz. Hər şey ondan asılıdır. Amma yox, geyim tərzimə hər zaman özüm diqqət eləmişəm və Space kanalı həmişə bizlər üçün, sənətçilər üçün hər zaman dəyərli bir kanal olub. Çox adam var deyir ki, misal üçün Space kanalı, misal üçün digər kanallardır. Mən deyirəm ki, hər zaman mən keçmişi unudan insan deyiləm. Vaxt olub zamanında
Mən saatdanla Spesin televiziyasının karşısında dayanmışam ki, məni qəbul eləsinlər, gəlin burada iştirak edin. Ona görə o günlərdə yaddan çıxarmamalı, həmişə Spes kanalını özümünkü bilmişəm, əzizimiz bilmişəm. Yenilənməyimizi necə dəyərləndirirsiniz? Zaten artık çok sevinirəm, çok gözəldir. Herkəsə uğurlar arzu edirəm. Gərək bir yerdə dayanmayaq, hər birimiz əl-ələ verək. Onun için de bu yıl burada toplandı. Yaxşı olsun. İnşallah. Rüfət bəy, mən bildiyim məlumata görə siz müğənni Xatirə İslamla çox uzun müddətdir ki, yəni tanışlığınız var, uşaqlıqdan hətta deyəsən. Bəli. Yəni necə ümumiyyətlə tanışdınız? Sanki dostlarımın əksəriyyəti ilə, yəni biz artıq demək olar 20 ildən çoxdur ki. Bəs Xatirə İslam nəyə görə Rüfət Axundovu kənarda saxlayıb Vasif bəy ilə duetlər oxuyur? Mən Xatirə xanımla 20 il bundan qabaq duet oxumuşam. Bəs indi? Günü bugünkü telefon açsanız hər gün yazışırıq. Yox, indi tamaşaçılar axı Sibir yerdə görmək istəyir. Ümumiyyətlə sənətçi dostlarım hamısı sağ olsunlar. Xanımlardan söz düşmüşkən ilk dueti mənim Aynur xanım Dadaşov ilə oldu. Bəli, bəli, çox böyüyəcəm gözləyəcəm mən. Təşəkkür edirəm. Onu siz bilirsiniz. Balaca çox balacaydı. Yəni mənim üçün adi bir şeydir ki, yəni hansı bir radioda mahnı gəlsin. Bizim mahnılarımız 20 il bundan öncə, yəni hələ 104 FM-də səslənirdi. İlk duetim Aynur xanımla olub, Dadaşovun. Sonra Rəqsanə xanımla da duetim olub. Sonra Xatirə ilə də olub və son duetim Xatun xanımla olub. O da uğurlu bir, mənalı bir, qəşəng bir mahnı idi. Duet ortalama çox olub. Bu duetin baş verməsi üçün, məsələn, yenidən Xatirə xanımla təklif necə olmalıdır? Ümumiyyətlə, sizi bir araya kimsə gətirməlidir, yoxsa... Yox, biz bir-birimizə, yenə deyirəm, mən yalan danışmaq xoşlanmıram. Dünən yazmışam Xatirə ilə. Yəni birbirimizə necə təklif edə bilər sırada, yəni bir mənalı bir mahnı olsun və yaxud nəsə bir hekayə olmalı ki, birləşməlidir sənətçilər. 20 ildir sənətdəsiniz və 20 ildir bizim o uşaqlığımızdan bu 25 ildir. 25 il. Oo, 20 ildir mən sənətçi dostlarım. Sənətçi dostlarınızdır. Eynən. Çünki biz çox balacaydıq və mən sizi təbrik edirəm bu əsnada ki, sizinlə həmkar digər müğənnilər də var ki, onlar da sənətçilərimiz də 20 ildir sərasər, 25 ildir bu sərasər bu işlədilər və bəzən televiziyalarda olub, bəzən olmuyor, bəzən sosial media, amma o gündəmi tuta bilmək və populyar qala bilmək, sevilən qala bilmək indiki dövrdə çətindir. Çünki Rüfət bəy, çünki internet televiziyanı belə üstələməyə çalışdığı bu dövrdə bunu qoruduğunuz üçün sizə təbrik edirik, işlərinizdə uğurlar diləyirik və hörmətli izləyicilərimiz biz sizinlə bugünlük sağollaşırıq. Sabah eyni saatda, eyni məkanda yenidən sizlər olacaq. Əgər çayınızı içməmişsinizsə, Berqadan alıb çayınızı da elə bu saatda, saat 11-də tam da vaxtıda içə bilərsiniz. Bəli, hər gününüz, hər sabahınız xeyirlərə açılsın. Bunun üçün isə təbii ki, hər səhər qalxan kimi Space Səhəri izləmək kifayət eləyir. Rüfət Axundovdan ifasıyla davam edirik. Uğurlar arzu edirəm. Çox gözəl bir bizi yaşasınız. Təşəkkür edirik.